mi dünyaya bakala bir de onlar? Eyvam bakacı ortala. Beş günah koyak bağışlanışa. Amin. Ötəndən bu günü vətən savaşı başladı və 44 gün sürən bu müharibədə torpaqlarımız işğaldan azad olundu. Bugün həmin gündən bir il ötür. Hazırda biz Kəlbəcər rayonunun Xudavəng monastırındayıq və ölkəmizdəki Alban Udi Xristiyan icmasının nümayəndələri bura gəliblər. Vətən uğrunda şəhid olan 3000-ə yaxın igid Azərbaycan oğlu üçün dualar edirlər. Mumlar yandırdıq, dualar oxuduq. O bizim şəhid olan balaların üçün dualar oxuduq. Allahdan onlara rəhmət dilədik. Onların ruhu şad olsun. Bu gün də biz onların ruhuna dualar oxuduq. Allahdan arzu edirik ki, bir daha müharibə olmasın. Xudavəng məbədi qədim Alban irsinin daşıyıcısı olan bir məbəddir və bu məbəddə ibadət etmək böyük fürsətdir hər birimiz üçün. Və bugün biz bu məbəddə ziyarət edərək Alban Udi Xristiyan dini icmasının nümayəndələri, Udi qardaşlarımız şəhidlərimizin ruhuna dualar oxudular, dini ayin icra etdilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin və hər birimizin mənəvi borcudur ki, anım günündə şəhidlərimizi yad eləyək. Alban Udi Xristiyan dini icmasının nümayəndələri bugün həm də şəhidlərimizin xatirəsini yad etmək məqsədi ilə Laçın rayonunda yerləşən Ağoğlan məbədini ziyarət etdilər. Vətən uğrunda canlarından keçən qəhrəmanlarımızın ruhlarına dualar oxunub, şamlar yandırılıb. Babay, babay, haray, haray, amin. 44 günlük zəfərimizin əldə olunması zamanı yaralanmış hərbçilərimizin qısa zamanda sağlamlıqlarına qovuşması üçün Allahdan şəfa diləyiblər. Bugün biz Ağoğlan məbədə gəlmişik. Ümumi Respublikada anım günü keçirməklə şəhidləri yada saldıq. Şamlar yandırdıq. Onları yada saldıq. Cəmi onları hamısına, bütün şəhidlərinə Allah rəhmət demişik. Dualar oxumuşuq. Şamlar yandırmışıq. Çünki məhz həmən şəhidlərin qanın və şəhidlərin deməli tökülmüş qanın bahasına biz gəlmişik bura. Və bunu hər dəfə biz yada salmalıyıq. Elnur Tofiq, Xaliq Qurbanlı, Elmin İsfəndiyarov, Sədan Zeynalov, Vüsal Qaraca, Xəbərlər.